YouTube kanalımıza abone olun. Bugün səhər saat 06:40 radələrində aeroport şosesinin Suraxanı rayonu ərazisindən keçən hissəsində Bakı şəhər sakini Mahmud Əzizovun idarə etdiyi Mercedes markalı yük avtomobili ilə paytaxt sakini Tahir Abdullayevin idarə etdiyi Deo markalı sərnişin avtobusunu vurub. Bununla bağlı Daxili İşlər Nazirliyi məlumat verib. Qəza nəticəsində yol kənarında dayanmış Bakı şəhər sakinləri Məhiyyəddin Abdullayev, İlham Aslanov, İradə Əskərova və Mehbarə Yaqubova, eləcə də avtobusdakı sərnişinlərdən Kəmalə Babayeva hadisə yerində həlak olub. 25 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Onlardan 8-i ilkin tibbi yardım aldıqdan sonra evlərinə buraxılıb. 17 nəfərin müalicəsi isə davam edir. Faktla bağlı Suraxanı rayon polis idarəsində Cinayət Məcəlləsinin 263.3-cü maddəsi ilə cinayət işi başlanılıb. Hadisəni törətməkdə şübhəli bilinən yük avtomobilinin sürücüsü Mahmud Əzizov həbs edilib.